Değerli, salam olsun Allah'ın güzel bendelerine. Bugün de istedim ki, bir dodaq dəymə sərdisimi də sizinle paylaşım. Çəkənə dərdi. Mən ne deyim, Allah Teala da mənə elə bir bu yönləndiribdi yazmağa sözü. Nəsə elə bir ki, sözlərim dodaq dəymə sərdisiyle deyirəm dərdimi. Çəkənə dərdi. Dərd şeyləyə səni yanın yaddaşın. Yandaşın. Dərd şeyləyə səni yanın yandaşın. Açasan dərdini çəkənə dərdi. Şeytanı hər kəsdən hər an yandaşın. Həmişə şeytanı kəsdən uzaq dur. Yanından keç. Şeytanı hər kəsdən hər an yandaşın. Allah da çəkdirə çəkənə dərd. Allah Teala da o dərdi ki çəkə bilər, ona çəkdirə dərdi ki çəkə bilsin dərdi. Hayatın axırı ahıl çal anı. Elin tarlasından haqqın çalanı. Qara alına zərd daş qaşı çalanı. Haqqın tarlasından çəkənə dərdi. Haqqın tarlasından bir ölçə bilsə görə ki, haqqın tarlasından nə dərdi, nə əlində aparacaq. Qalsa aşiq, həyatının az anı, qalx ayağa, eşidən tək əzanı. İxlasın itirən dindən azanı, cilansaylı haqqa çəkə nə dərdi? Kəş heç olmasa bir neçə adamı çəkəsən haqqa, onda adamın nə dərdi? Çox sağ olun, var olun, Allah imanınızı kamil eləsin.